with 19 Armenian detainees still being held in Baku. İndi də Ararat Mirzoyan Vaşinqtonda BMT-nin İnsan Haqları Şurasında çıxış edərək deyir ki, Bakıda saxlanılan ermənilər. Bir dəqiqə, Bakıda saxlanılan deyib, məsələni niyə belə cılızlaşdırırsınız? Cənab Mirzoyan, deyin ki, Xocalı qatilləri, deyin ki, işğalçılar, separatçılar. Yəni bu ünsürlər kiməsə sillə vurub həbsxanaya düşməyiblər ki, deyəsən saxlanılan ermənilər. Bax, nə qədər ki, cani deyə çağırmayacaqsınız. Azərbaycan da haqlı olaraq sizin sülhlə bağlı balladalarınıza inanmayacaq. Nə qədər ki, sən və sənin kimlər Bakıda mühakimə olunan separatçılarla bağlı danışıqları davam etdirəcəklərinizdən dəm vuracaqsınız və hər kəsi, o cümlədən də Amerikalı rəsmilərə bu məsələlərə reaksiya verməyə çağıracaqsınız, yaxud Azərbaycanı Qərbi Azərbaycana qayıdış konsepsiyasına görə ittiham edib Bakının hay məmləkətinə qarşı ərazi iddiası qaldırdığını deyəcəksiniz, əlbəttə ki, sülh də olmayacaq.